Sizlərə tam fərqli üslubda inşa edilmiş, mükəmməl, şəxsi yaşam məqsədi üçün inşa edilmiş və şəxsi təmir olunmuş mükəmməl həyət evlərindən birinin təqdimatını edirəm ki, dəyərli izləyicilər, həyətyan sahəsi olduqca geniş ölçüdə saxlanılıb. Masazır qəsəbəsində yerləşir. Masazır dairəsinə də yaxın ərazidədir. Uzaqdan idarə olunmalı jalüz qapı sistemi ilə təchiz olunubdur dəyərli izləyicilərimiz. Kamera sisteminə kimi var, hazır vəziyyətdədir. Həqiqətən mükəmməl həyət evlərindən biridir. Videomuzu gördüyünüz andan etibarən profildəki nömrəmizlə əlaqə saxlamağınız məsləhətdir dəyərli izləyicilərimiz. Həyətyan sahəsində əlavə olaraq bir qədər belə bir boş sahə də var. İstəyə uyğun burada evladlarınız üçün əlavə bir ev də inşa elətdirə bilərsiniz ki, bir həyətdə iki ev olsun dəyərli izləyicilərimiz. Yəni həyət yanı sahəsi buna əlverişlidir. Masazır qəsəbəsində çox gözəl ərazilərin birində Masazır dairəsinə yaxın ərazidə yerləşir. Evimiz həm əşyalı, həm də əşyasız formada satışa çıxarılıbdır dəyərli izləyicilər. Qiymətdən sizləri xəbərdar edəcəm. Yerdən yetəri qədər kürsü üzərində inşa edilmiş mükəmməl həyət evlərindən biridir və irəliləyən saniyələrdə keçəcək evimizin daxili görkəmi ilə də sizləri yaxından tanış eləyək dəyərli izləyicilər. Daxil olduqda otaq bölgüləri hol vasitəsilə bölünür dəyərli izləyicilərimiz. Bu hissədə həqiqətən çox gözəl, müasir üslubda dizayn və təmir işləri aparılmış. Baxın, belə bir yataq otağımız var. Əlavə olaraq yataq otağının daxilində qardırob otağı mövcuddur. Qiymət əşyaların hər bir evin daxilində qalmaq şərti ilə 135 min manata, əşyasız isə boş evimizin qiyməti 115 min manat təşkil edir. Təbii ki, deyilən qiymətlərin hər biri start qiymətli dəyərli izləyicilər, qiymətdə razılaşmaq olacaq. Mərmər qranit gördüyünüz, baxın, bu hissələr istipolla təchiz olunubdur. Koridorun baş hissəsində yerləşir mətbəximiz dəyərli izləyicilər. Baxın, belə bir mətbəximiz mövcuddur. Həqiqətən çox hüsünkar təmir olunmuş mükəmməl həyət evlərindən biridir ki, bu ev satışda çox qalmayacaq. Videomuzu gördüyünüz andan etibarən profildəki nömrəmizlə əlaqə saxlamağınız məsləhətdir ki, sizin də baxın belə bir gözəl, səliqəli təmir edilmiş mükəmməl həyət evlərindən birinə sahib ola bilərsiniz dəyərli izləyicilərimiz. Digər otaqları da sizlərə təqdimatını edim. Baxın, burada yerləşir yataq otağı. Bir daha nəzərinizə çatdıraq ki, videonun daxilində görmüş olduğunuz iri xırdalı bütün əşyaları ilə 135 min manata deyilir. Təbii ki, start olaraq, əşyasız isə 115 min manata. Həqiqətən bu evi almağa dəyər, yetəri qədər geniş ölçüdə mükəmməl, səliqəli təmir dizayn işləri aparılmış mükəmməl həyət evlərindəndir. Sonda isə bu hissədə yerləşən sanitar qovşağının təqdimatını edim. İzlədiyiniz üçün təşəkkürlər, sağ olun. Salamat qalın, kanalımıza abunə olmağı unutmayın.